Xalq artisti Pop Diva Günkü Azımova fərqli obrazda objektiv qarşısına keçdi. Müğənni bu dəfə Mirvariyə büründü. Onun stili üzərində ruha çalışdı. Amma Pop Diva bununla da kifayətlənmədi. O, qara geyimdə və fərqli baş aksesuarı ilə fotolar çəkdirdi. Şəkillərin müəllifi isə Ruslan Nəbiyevdi. Xalq artisti Zülfiyə Xanbabayeva həyat yoldaşı Zaur Məmmədovla bağlı paylaşım etdi. Müğənni birlikdə olan şəkillərini yayımlayaraq həyat yoldaşının ad gününü təbrik etdi. Xalq artisti milyonların sevimlisi Röyə Ayxandan özəl açıqlamalar. Lənkərandan sonra görüşmüşük biz. Görüşmüşük, hənim. Yaxşılıqdır. Çox sevinirəm ki, nəhayət ki, 3 ildir donan konsertimiz baş tutur və sən gözəlim də mənim yanımdasan. Saçlarınız dəyişdi, ənənəvi röyə, kare və sarı. Biraz da qısa etdik. Nə bilim, olur da, arada özüm-özümdən doymamaq üçün bunları eləməliyəm yəni. Hələ bir dənə də rəng var ağlımdadır, onu da edəcəm. Düşünürəm ki, mənim dövrümün yeniliyi, bəli, mən gətirirəm. Ən böyük fan klub məndədir. Çünki mənim fanatlarımdan pis istifadə etməmişəm. Və ona görə də mən qalibəm və birinciyəm, sizə deyim. Çünki mən fanatlarımı görsəm ki, harada kim nəsə dava aparılır, kimdirsə qılavını, ya qız, ya oğlan, deyirəm ki, denən ki, yəni dava bitdi, heç kim dava eləyə bilməz. Kim nə yazır, mən onları hamısını başa düşürəm. Yəni, mən əsla nə də mənim paxıl, xain, ara vuran elə adamları da sevmirəm. Mənim yanımda insan öz fikrini deyə bilər, bu oldu, bu olmadı deyə. O yüzden de fəxr edirəm mənə sevənlərlə və çoxsu da, bura çox adam gələ bilərdi. Çoxsu evlənib, çoxsu ərə gedib, ona görə də sevirəm hamısını. Təzələr də hələ gəlir. Hələ dünyaya gələnlər var. Əməkdar artist Sevda Ələkbərzadədən yeni xəbərimiz var. O, uzun fasilədən sonra ölkə xaricində geniş kütlə qarşısına çıxacaq. Ələkbərzadə 23 fevral tarixində İstanbulun məşhur konsert salonlarının birində konsert proqramı ilə çıxış eləyəcək. Bu həftənin ən üzücü xəbəri isə əməkdar artist Ünzali Əliyevanın vəfat etməsi oldu. O, uzun sürən ağır xəstəlikdən sonra dünyasını dəyişdi. 49 yaşlı aktrisa Qurd Qapısı qəbristanlığı da dəfn olundu. Bizim Günel qardaşı Tunardan görün nələr danışdı, nələr. Hər kəsi sən məşhur etmişsin, bunu da məncə deməlisən. Bütün sənətçilərin xit mahnılarını, məsəl üçün, Tunar yazıb. Günel bayağı mahnıları tənqid etdi. İndi musiqi duyumumuz, zövqümüz dəyişib, bəlkə də körlanıb, bilmirəm. Amma inşallah bu düzələr. Biz yenə əski zamana dönərik. Çünki mən, məsəl üçün, oturub danışırıq da o qədər insan, o qədər musiqiçilərlə ki, biz nə oxuyaq, biz nə çıxardaq, biz neyiniyək, nə oxumalıyıq. Yəni, saçma sapan kəlimələrdən oluşan bir mahnı mı oxumalıyıq ki, partlasın, yoxsa biz neyiniyək, onu da fikirləşirik. Amma mən, məsəl üçün, heç onlara qatılmıram. Çünki bir səfər mənə bunu təklif etdilər ki, bəlkə səndə bir dənə elə bir mahnı oxuyasın. Dedim, peki, mən bir 25 ilimi neyiniyim o zaman? Dedim, yox, mən onu oxuyamam, qoy, mən davam edim. Əgər sönəcəyim varsa da sönəcəm. Qalxacağım, parlayacağım varsa da parlayacağım. Qonaqlı qaralı paytaxtımız bu dəfə Rafet El romanı qarşıladı. Mən istədiyim o eşki yaşaya bilmədim. Amma hep umudu, sevgiyi, heyecanımı, güzel duyguları hep aşkta aradım. Hep dedim ki hani sonsuza dek süren benim kalbime ait bir tane gönlümün sultanı olsun. Ama ben bunu istedikçe o sultan hep benden kaçtı. Hep gitti. Ve ben elden ele kaç gönüle kondum, kaç gönülden ayrıldım bilmiyorum. Tek bildiğim şey geriye bu eserler, bu manılar kaldı. Ölünce de beni güzel manılarımla hatırlayın. Aşk hayatımla değil.